Salam qonşu, necəsən? Nə var, nə yox? Sağ ol, yaxşıyam sənə. Dünən mənim toyuma niyə gəlməmişdin? Sən canı üzrlü say, dünən evdəkiləri rayona göndərmişdim. 1-2 saatdir qayıtmışam rayondan. Eyb yox, görməmişsən, problem yoxdur. Mən sənə toyuma gəlmişdim. Necə lazımdı iştirak eləmişdim, düzdür? Düzdür. Bax, bu sənə kebabın. Bu sənin salatın. Tut bunu, bu da sənə arabın. Yəni, sağlıq deyin. Allah xoşbəxt eləsin. İç. İç, iç. Nə qaldı? Oynamaq. Qırmızı izləyirik. Qonşu üstümdə valla indi nəqd pul yoxdur. Kartdan da atsam komissiya tutacaq. Sən buna görə narahat olma. Gir Paşa Peyin təqdim elədiyi Evon tətbiqinə. 100 manat göndər. Komissiyasızdır. Narahat olma. Aha, bir dəqiqə, bir dəqiqə. Mən səhət oyunda şəkil də çəkdirmişdim. 3 manat da göndər. Göndərdim. Və şəkil. Şəkil. Buyur. Photoshopla özümü düzəltmişəm. Sağ olun.